Salam dostlar, hər vaxtınız xeyir olsun. Mən İsmail, siz Milyonaris kanalındasınız dostlar. İşlə bağlı çölə çıxmışam və dedim ki, biraz dincəldiyimiz momentdə dostlar, bir dənə trading eləyim və sizə oturduğumuz yerdə 5-10 dəqiqə necə 100 dollar qazanmaq olduğunu göstərim dostlar. 100 dollar qazanıb çıxacaq, bəs eləyir bizə. Oturduğumuz yerdə 100 dollar qazanmaq dostlar. Telefonla ticarət eləyəcəm, ona görə kanalımıza abunə olmaq səndən rica edirəm dostum. Biz isə getdik uşaqlar. Demək dostlar, keçək biz öz brokerimizə dostlar. Qəşəng brokerimizə keçək və başlayaq ticarət eləməyə uşaqlar. Deməli belə, görək bizdən nə var nə yox burada uşaqlar. Deməli bir dəqiqəli əməliyyatlar açacağım 100 dollarla dostlar. Bir dəqiqə 100 dollar aşağı açıram uşaqlar. Çünki burada görürəm ki, bir neçə dəfə yuxarıda piklərimiz olub və qiymət aşağı gedir. Yuxarı gedərsə əlbəttə ki, buradan yenə də mən aşağı öz strategiyama uyğun əməliyyat açacağım dostlar. Burada biz bir dəqiqəli əməliyyat açmışıq. İntensiv ticarətdir dostlar. Təlim xarakterli deyil. Sadəcə əməliyyat açırıq və 100 dollar qazanmağa çalışacağıq dostlar. Bu dəqiqə bizdə impuls ola bilər yuxarı, bəli, qırılmaya girmişik. Qırılmadı, problem yoxdur. İmpuls olarsa yenidən biz aşağı keçid alacağıq. Görək necə olur dostlar burada. 22 saniyəmiz var. Hələ ki gözləyirik uşaqlar. Deməli belə, intensiv bir ticarətdir. Təlim xarakterli videolara baxmaq istəyənlər isə dostlar kanalımızda izləyə bilərlər. Buradan yenə də mən 2 dənə, 3 dənə, 300 dollarına girirəm dostlar və tendensiyanın davamını gözləyirəm. Aşağıdakı əməliyyatımız plusla bağlanmır uşaqlar. Çünki qiymət biraz da yuxarı qalxdı dostlar. Burada qırılmanı gözləyirik, qırılmaya görə əməliyyat açmışıq. Görək hələ ki qiymət tələsmir aşağı getməyə. Dostlar uzun bir qırmızı şam gözləyirəm əlbəttə ki burada aşağı istiqamətdə. Çünki görürük ki yuxarıdan böyük bir qırmızı şamlarımız tendensiyanı aşağı basır və biz də tendensiyaya uyğun aşağı əməliyyat açırıq. Deməli uşaqlar, belə baxaq, 24 saniyəmiz qalıb və həmən o qırmızı şamı görə bilirik dostlar. 100 dollar itirmişik, 300 dollarla əməliyyat açdıq və görək əməliyyatımız necə bağlanacaq uşaqlar. Tak, hələ ki vaxtımız var, 11 saniyəmiz var və hələ ki əməliyyat bizi sevindir uşaqlar. Tak, əməliyyatlarımız plusla bağlanır və biz burada nə qədər qazandıq dostlar, siz özünüz şərh bölməsində yazın uşaqlar. Deməli belə. Dostlar, hər gün belə videolar görmək istəyirsinizsə və necə deyirlər, trading barədə öyrənmək istəyirsinizsə bizim Telegram qrupuna qoşula da bilərsiniz. Bizim bir çatımız da var dostlar, traderlar çatı, hansı ki traderlar orada hər gün ticarət edir və öz necə deyirlər, fikirlərini bildirirlər və analitikanı bölüşürlər uşaqlar. Qrupumuz pulsuzdur. Keçid alıb həmən qrupda siz də ola bilərsiniz. Bütün linkləri aşağıda saxlamışam. Həmən brokerə də, həmən Instagram və Telegram-a da dostlar. Brokerdə qeydiyyat eləyin. Bizim link vasitəsilə və bizdən 10%-ə qədər cashback əldə eləyin və hər ay, hər həftə sizə verilən bonus promokodlarından istifadə edin dostlar. Hər birinizi öz komandamızda gözləyirik. Hamınıza uğur və nailiyyətlər və bolca keş arzu edirəm. Hələlik dostlar.